Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraqdar Azərbaycan Texniki Universitetinin tələbələri ilə görüşüb. Astunun fəxri qonağı geniş təqdimatla çıxış edib. Ona Azərbaycan Texniki Universitetinin fəxri elmlər doktor adı verilib. Tədbirdə Səlcuq Bayraqdar geniş təqdimatla çıxış edib. O, müəllifi olduğu müasir texnologiyalar eyni zamanda hazırda Türkiyənin ilk uçan avtomobili olan Cezeri və üzərində çalışdığı yeni tədqiqat işləri barədə tələbələrə məlumat verib.